Hər vaxtınız xeyir, hörmətli izləyicilər. Sizə Fakt Yoxlanın ötən həftəsinin icmalını təqdim edirəm. 6 dekabr 2016-cı il tarixli prezident sərəncamı ilə təsdiqlənmiş strateji yol xəritəsində vəd edilib ki, 2020-ci ilədək istiliklə təmin edilən yaşayış binalarının sayı 5689-a çatdırılacaq. Və tutulmayıb. 2020-ci ilə qədər istiliklə təmin edilən yaşayış binalarının sayı 3850 olub. Media News AS saytında dərc olunan məqalədə bildirilir ki, Avropa ölkələrində və Rusiyada energetik içkilər qadağan olunub. Xəbər saxtadır. Rusiyada alkoqolsuz enerji içkilərinin satışı yalnız bəzi regionlarda və 18 yaşına çatmayan şəxslərə qadağa edilib. Avropa ölkələrinin heç birində isə enerji içkilərinin satışı ilə bağlı tam qadağa yoxdur. Azadlıq qəzetinin Facebook hesabı xəbər verib ki, ABŞ əhalisinin 22 milyonu maşın evlərdə yaşayır. İddia yanlışdır. 2021-ci ildə aparılan araşdırma göstərir ki, 168 min maşın ev daimi yaşayış evi kimi istifadə edilir. Washington Post xəbər verir ki, 1 milyona yaxın insan daimi olaraq maşın evlərdə yaşayır. Bugünlük bu qədər, hörmətli izləyicilər. Gələn həftə görüşənədək özünüzü dezinformasiyadan qoruyun.